seçilməyə edəsiniz. Özümüz neçə ildir günə qədər açıqlamaq arasında yaşayırıq. Kanalımıza müraciət edən Ağdam rayonundan məcburi köçkün Elnarə Fərhadova bildirir ki, Binəqədi rayonunda yerləşən məcburi köçkünlər üçün nəzərdə tutulmuş yataqxanada yaşayır. Əlavə edir ki, maddi olaraq 8 övladını dolandırmaqda çətinlik çəkir. Vətəndaş kanalımız vasitəsilə imkanlı şəxslərə və aidiyyatı qurumlara müraciət edir. O, övladlarını dolandırmaq üçün ona maddi yardım edilməsini xahiş edir. Özümüz neçə ildir günə qədər başqa mədəsində yaşayırıq. 8 övladım var. Oğlum yoxdur, nənəsi ildə 8 övladım var. 8 övladım var. Çox xahiş edirik, sizə kömək edəsiniz.